Axşamınız xeyir, cinayət işində noyabrın 5-inə xəbər vaxtıdır. Zəngilanda ölümlə nəticələnən ağır yol qəzası baş verib, hadisə rayonun Ağalı kəndində qeydə alınıb. Hərəkətdə olan Mitsubishi markalı minik avtomobili ilə qoşqulu KAMAZ markalı yük maşını toqquşub. Qəza zamanı minik avtomobilinin sərnişinlərindən biri hadisə yerində ölüb, 4 nəfər isə xəsarət alıb. Nəticədə minik avtomobilinin sərnişini Ağdaş rayon sakini 1972-ci il təvəllüdü Sədiyev Şəmsəddin Vaqif oğlu hadisə yerində vəfat edib. Sərnişinlər 1995-ci il təvəllüdü Əsədov Təbriz Tamis oğlu, 1995-ci il təvəllüdü İsmailov Vüsal Xəqani oğlu və sürücü 1988-ci il təvəllüdü İbrahimov Emin Ramiz oğlu müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, qəzaya düşənlər işğaldan azad edilən ərazidə fəaliyyət göstərən şirkətlərdən birinin əməkdaşlarıdır. Xaçmaz rayonunda tanışını qəsdən öldürməkdə təqsirlənən şəxs barəsində həbs qətimkan tədbiri seçilib. Baş prokurorluğun mətbuat xidmətindən cinayət işinə verilən məlumata görə, oktyabrın 31-də Xaçmaz şəhər sakini 1961-ci il təvəllüdü Mahfizə Şirinbalayevanın üzərində xəsarət izləri olan meydinin yaşadığı fərdi yaşayış evində aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Keçirilən kompleks istintaq əməliyyat tədbirləri nəticəsində 1985-ci il təvəllüdü Şahin Əhmədovun oktyabrın 21-də aralarında yaranmış mübahisə zamanı tanışı Mahfizə Şirinbalayevanı bıçaqla xəsarətlər yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xaçmaz rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb, Şahin Əhmədov təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Hazırda ibtidai istintaq davam etdirilir. Göygöl rayonunda 1975-ci il təvəllüdlü Adil ailə münaqişi sisteminde həyat yoldaşı Əsmərə xəsarət yedirib. Hadisə Göygöl rayonunun kəndlərindən birində baş verib. Adil həmin kətdə yerləşən evinin həyətində olan yardımcı tikilinin içərisində arvadı Əsmərin saxladıqları iri buynuzlu heyvanlara yem verməməsi səbəbindən mübahisə edib. Adil ağız parçası ilə Əsmərin bədəninin müxtəlif nahiyələrini bir neçə dəfə vuraraq ona xəsarətlər yetirib. İstintaq orqanı tərəfindən Adilin barəsində Cinayət Məcəlləsinin 128-ci qəsdən sağlamlığa xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Adil ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, Əsmər ilə 2006-cı ildə rəsmi nikaha müqaviləsi əsasında evlənib, onların iki övladı var. Hadisə günü saat təxminən 19 radələrində evə gəldim. Evə gəldikdən sonra arvadım Əsmərin həyətlərimizdə olan heyvanların saxladığımız yardımcı tikilinin qarşısında anası ilə telefonla danışdığını gördüm. Əsmərin saxladıqları iri buynuzlu heyvanlara yem vermədiyini də bildim. Ondan bunun səbəbini soruşdum. Bu zaman Əsmər heyvanların tələf olmayacağını bildirdi, sonra yem verəcəyini dedi. Əsmərin bu sözünə əsəbləşdim. Qolundan sıxaraq yardımcı tikilinin içərisinə saldım. Orada olan ağacı götürərək Əsmərin başından, sol ayağından, sağ ayağından belinin dən vurdum. Əsmər evə tərəf getdi. Mən isə heyvanlara yem verdim və evə gedərək yatdım. Deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Bu cinayət işinə Göygöl rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Adilin barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib. Bakının Qaradağ rayonunda ana və qızı yaşadıkları binanın 9-cu mərtəbəsindən yıxılıblar. Hadisə rayonun sahil qəsəbəsində qeydə alınıb. Yaşadıkları evin blok balkonunda aynaları silən yeniyetmə qız ehtiyatsızlıqdan yerə düşüb. Son anda qızını xilas etmək istəyən anası da özünü saxlaya bilməyərək
onunla birlikdə yıxılıb. Hadisə nəticəsində ana dərhal ölüb, qızı ağır və vəziyyətdə xəstəxanaya çatdırılıb. Hadisə şahidlərinin verdikləri məlumata görə bədbəxt hadisə nəticəsində ölən ananın adı Pərvanə olub, təxminən 35-40 yaşları qadını müəllim imiş. Faktla bağlı araşdırma aparılır. Sabirabad rayon sakini qanunsuz olaraq saxladığı avtomatı könüllü olaraq polisə təhvil verib. Bu barədə Cinayət İşinə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan bildirilib. Sabirabad rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində qanunsuz saxlanılan odlu silahların könüllü təhvil verilməsi ilə bağlı apardıqları tədbirlər nəticəsində bir nəfər rayon sakini qanunsuz olaraq saxladığı AKM markalı avtomat silahı polisə təhvil verib. Bundan əlavə şöbə əməkdaşları tərəfindən müvafiq sənədləri olmayan ov silahlarının aşkarlanması istiqamətində keçirilən tədbirlər zamanı isə 5 nəfər rayon sakinindən sənədsiz ov tüfəngləri götürülüb. Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində əvvəllər Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə məhkum olunan Lənkəran şəhər sakini 1983-cü il təvəllüdlü Kələntərov Rahim Səxavət oğlunun üzərindən Walter markalı tapanca və həmin tapancaya aid bir ədəd boş sandıqca aşkar edilib. Faktla bağlı araşdırma aparılır. Bakının Qaradağ rayonunda bıçaqlanma hadisəsi baş verib, olay Lokbatan qəsəbəsində qeydə alınıb. Belə ki, 1990-cı il təvəllüdlü Bəşirov Telman Şahbabaoğlu küçədə dava zamanı bıçaqlanıb. Yaralı kliniki tibbi mərkəzə yerləşdirilib, faktla bağlı Qaradağ rayon polis idarəsində araşdırma aparılır. Sumqayıt şəhərində qonşular arasında dava intihara cəhdlə bitib. Hadisə şəhərin 42-ci məhəlləsində baş verib, belə ki, Sumqayıt şəhər sakinləri 1980-ci il təvəllüdlü Ağamaliyeva Tünzalə Piriş qızı ilə qonşusu 1980-ci il təvəllüdlü Bayramova Aytəkin Mayıl qızı arasında münaqişə baş verib, nəticədə Ağamaliyeva Tünzalə əsəbləşib və yaşadıqları yataqxananın dəhlizində qolunu şüşə parçası ilə kəsərək intihara cəhd edib. Yaralı dərhal xəstəxanaya çatdırılıb, faktla bağlı araşdırma aparılır.